Bugün səhər saatlarında Binəqədi ərazisində yerləşən Yerohom tikinti bazarında güclü yanğın baş verib. Yanğın bütün bazara yayılıb, ətrafa qalın tüstü buludu yayılıb. Fövqəladə Hallar Nazirliyinin sözçüsü Gülçin Mehdiyeva Qafqaz İnfoya ilkin ehtimalı açıqlayıb. Kafel Metlaq mağazaların birində elektrik naqilləri alışıb. Alışma digər mağazalarda keçib və yanğın böyüyüb. Yanğın nəticəsində satıcılara külli miqdarda zərər deyib. Satıcılar bazarın sahibkarlarından narazılıq edir. Arendasını gəlir vaxtında alır. Alver oldu, olmadı. Gəlib arendasını alır qardaşım. Vaxt olur ki mən aylarla burada 1 manat xeyir götürmürəm, amma 1500-2000 arendanı vaxtında verirəm. Pajani fövqəladan üstə yığırıb. Bu fövqəladə Pajani maşın girə bilmirdi içəri. Bir dənə yola gəlib baxma. Hərədən 50 manat, 100 manat alır, buraxır bura, get dur. Bax budur vəziyyət, yəni çox acınacaqlı bir vəziyyətdir. Satıcılar bazarda yanğın təhlükəsizliyinə əməl edilməməsindən də şikayətçidir. Bazarda əgər elektrik malları satılırsa, yanan materiyal satılırsa, buranın fövqəladə halları da olmalı idi, yağın söndürəni də işləməli idi. Ən azından axranı var, burada mühafizə polisi var. Ən azından yağın vaxtı onlar da hansısa bir şey göstərməlidirlər, irəli getməlidir, eləməyiblər. Qəsdən, elə bir qəsdən yandırdılar. Həmçinin məlum olub ki, bazardakı əmlak sığortalanmayıb. İndi gerisi qaldı. Onlara, onların vicdanına, cəmaatın pulunu ödəyə, onların əsası var, deyəcək sığortan yox məsələn, amma o ki, bazar sahibkar boyun qaçırdacaq. Yəni bunu biz hamımız gözəl bildik ki, sahibkar bizə dəyən ziyandan boyunun qaçırdacaq. Can bazarın sahibi. Bəli, bəli, sahibkar əlbəttə bazarın sahibi, boyun qaçırdacaq.